Ya Şamil, ben televizyonlara çağırıyorum beni çeksinler. Hep seni çekiyorlar. Açığı bile sual gözlemirdim. Bugün imtihana gelmiş. Bir dakika, bir dakika. Derecattan saçtırmak mümkün de. Hind okyanı burada da sakin değil. Ay aman Allah, Belçika. Predicting mortality risk for septic shock patients. Düğünde bir şey sizden öreceğim. En azından kimyaçı olarak yana cevap verseydin. Kelimiyetle burada iştirak edemezdim. Eşler devletleri ben demek başlı futbol olarak tanıyorum. Mektebillerine gayettim. Bu olanda ilerleyiş var. Çok yakış. Adınız, soyadınız? Şamil Mustafaev. Esmer Şerifova. Verdi Fizuli Azadoğlu. Ebulov Tural. Peşeniz? IT mütəxəssisi. İxtisasca pedagog psixologam. Peşəm arıçılıqdır. Televiziyada montajçı, ixtisasca müəlliməm. Məktəbi nə vaxt bitiribsiz? Məktəbi 2010-cu ildə bitirmişəm. 90-cı ildə, 1990-cı ildə. 1992-ci ildə. Orta məktəbi 2003-cü ildə bitirmişəm. Necə oxuyubsuz? Əla. Yaxşı. Əlaçı olmuşum. 1-ci sinifdən 5-ci sinifə qədər əla, 5-ci sinifdən 9-cu sinifə qədər orta, 9-dan 11-ə qədər hazırlıq olduğu üçün universitetə girmək istədiyim üçün əla oxumuşam. Ən yaxşı oxuduğunuz fən? Kimya, riyaziyyat, ingilis dili. Biologiya, ədəbiyyat, Azərbaycan dili. Ən xoşuma gələn fən olubdur fizika. Ən yaxşı oxuduğum fən riyaziyyat. Məktəb xatirələrindən yadınızda nə qalıb? Maraqlı hadisələrdən biri, ümumiyyətlə, liseydə oxuyan vaxt Gənc Özə Türk liseyində həmişə el şənliklərində müğənni kimi çıxış edirdim. Düzü səsim elə super deyildi, amma yəni belə də el şənliklərində mən çıxış edirdim. Mənim də həmişə jurnalistlərlə münasibətim yaxşı idi. Məsələn, o ATV idi, KPS TV idi. Və hər dəfə çəkilişə gəlirdilər. Çəkilişə də gələndə, yəni süjet hazırlayırdılar. Süjetdə də ən çox məni göstərirdilər. Süjetdə ya oxuyurdum, ya ümumiyyətlə zaldan göstərəndə məni göstərirdilər. Bir dəfə də elə oldu ki, bizim müdür türk, o yaxınlaşdı. Bəs ki, ya türk dində onu deyəcəm, stat. Ya Şamil, ben televizyonlara çağırıyorum, beni çeksinler. Hep seni çekiyorlar. Böyle bir maraqlı hadisə olmuşdu. Ya sadəcə tanışırlar deyə mənə həmişə göstərirdilər. Yəni o dövrdə bizim üçün oxumaq çox rahat, yaxşı idi, həvəsli idi məktəbə. Xatirələrimiz də onunla bağlı daha çoxdur. Məktəb tədbirləri, ictimai tədbirlər. Günkü kimi uşaqlar yuxarı sinflərə çatanda hazırlıqlar dalından qaçmırdı. Biraz bizdə internet, telefon olmadığı üçün uşaqlar bir-birinə ünsiyyətdə daha çox olurdu. Dostluq münasibət daha çox olurdu. Boş vaxtlarımızda çalışırdıq. Adi bir tənəffüs, böyük tənəffüsdə. Dərsdən qabaq bölüşürdük ki, iki qrup olacaq. 10 dəqiqə qalıb tənəffüsə qaçırdıq test stadionda futbol oynayırdıq, gəlirdik ondan sonra dərsdən sonra qalıb futbol oynayırdıq. Bizdə yarışma idman üzrə olanlar arasında görə kim güclüdür, kim məsəl üçün hansı. Ona görə də bu idmana üstünlük verildiyi üçün çalışmışıq hamımız, məktəbdə oxuyan uşaqlar çalışıblar idmanla məşğul olsunlar, güləşlə məşğul olsunlar, boksla məşğul olsunlar. İndi uşaqlarda başqa cürdür. İnternetdə hansı oyunu görə kim, hansı randa keçə bilər. Bizdə tam başqaydı. Mən kimya fənnini sevmirdim, oxuya bilmirdim kimyanı. Bir dəfə o kimyəvi elementlər var, onları əlimin içinə yazmışdım. Müəllimə məni çıxartdı lövhə önünə. Mən də başladım hamısını yazmağa, sərbəst qaydada. Müəllimə başladı məni tərifləməyə ki, bu oğlanda irəliləyiş var, əladır, qəşəkdir. Birdən çönüb görəndə baxdı ki, əlimdə nəsə var. Gördü ki, bütün elementləri əlimə yazmışam və əlimə çubuqla vurdu, çubuğun izi də hələdə durur əlimdə. Hərəkətin icrasını və ya əlamətin meydana çıxmasını müxtəlif cəhətdən izah edən cümlə üzvü. Əlaməti sifət bildirir. Xəbər olur. Necə sualına cavab verir böyük ehtimal. Təyin, tamamlıq. Təyin. Cümlə üzvləri, ümumiyyətlə Azərbaycan dilində cümlə üzvə yadımdan çıxıb. Əlaməti isim bildirir, isim. Mübtədə xəbər deyil, ikinci dərəcəli isim. Yox. Sifət ümumiyyətlə cümlə üzvü sayılır. Kim nə, hara suallarına cavab verir? Bilirəm, bilirəm. Wow. Evet, cümlə üzvü zərflik. Bilirsiniz, açığı belə sual gözləmirdim. Zərf olar. Zərflik. Zərflik. Dərhal cavab veririz. Oxumuşam, Azərbaycan dilində anam da mənim, anam Azərbaycan dil ədəbiyyat müəlliməsidir. Artıq mübahisə eləməyin yeri yoxdur. Cavab düzdür. Zərflik. Biologiya. Oydu.
Kivi, ananas, mango. Bunlardan hansı ağacda yetişmir? Kivi. Ananas ağacda yetişir. Bir dəqiqə, bir dəqiqə. Kivi ağacda bitir. Mango onu görməmişəm, ağacda bitirərdi. Amma kivi məhlədə var, tənək kimi çardağa qalxır. Kivi 100% bilirəm, ağacda bitir. Çünki görmüşəm onu ağacını. Mango ağacda yetişir. Mango da bitir ağacda. Mango olur. Ananas, yəni məntiqdə çox ağırdır. Ananasın ağacda yetişməsi, yəni təbii ki, subtropik meyvədir. Bir də ki, kivi. Kivin ağacını heç vaxt görməmişəm. Ona görə tərəddüd edirəm. Çünki kivi ilə ananas arasında qalmışam. Çünki mango əminəm ki, ağacda yetişir. Yerdə bir tane mango. Ananas məncə çöl bitkisidir. Mən ananas deyirəm. Ananas çox ağırdır. Ağacda yetişməyə ehtimalı azdır. Ananas mən bilən yetişmir ağacda. Ananas. Yox, ağacı çox tərəddüdür. Onu ağırdır. Məntiqlə sadəcə fikirləşdim. Ağırdır. Onun ağacda yetişməyə ehtimalı çox azdır. Yəni. Bəli. Məntiqlə cavab düzdür. Bu gün də bir şey sizdən öyrəndik. 24 vur 6. 120, 24 da o. 144. 144. Bir dəqiqə. 24. 24 vur 6, 144. 120, 144. Bəli. Əminsiz? Bəli. 144-dür. 24 vur 6, əslində 144. Heç çox da... Mən bir anda dedim, yəni, riyaziyyatıma şübhəyə yanaşdım. Düz hesablamışam. Riyaziyyatını çaşdırmaq mənim mümkün deyil. Bu bayraq hansı ölkəyə məxsusdur? İndoneziyadır, ya haradır belə? Almanya. Kanada deyil. Vatikan. Heç təsadüf eləməmişəm açığı. Belarus. Kitay. Belçika. Mən futbolu çox sevirəm. Futbolu demək olar ki, baxıram. Xüsusən də bu bayraq ən çox yaraşan futbolçu Lukaku-dur. Mən Lukaku-nun oyununu çox xoşlayıram. Bu deməkdir ki, Belçikanın bayrağıdır. Yox, yadıma sala bilmirəm. Belçika. Əminəm, Belçikadır. Olubsan Belçikada? Olmuşam. İş sərhədi keçməyə ehtiyac yoxdur. Kafenin yarısı Linderlanda düşür, bəli, yarısı. Bəli, yarısı Belçika düşür. Futbol üçün də çox olmuşuq. Bu bayraq, bəli, Belçikaya məxsusdur, düzdür. Ay, aman Allah, Belçika. Heç təsadüf eləməmişdim açıq, yox, bunu bilmirdim. Sonra da deyirlər ki, futbola baxmaq... Futbola baxmaq geri qalmışdıqdır. Bəli. Demək olar ki, kişiləri daha çox ona görə qınayırlar, amma əslində əksər dövlətləri mən demək olar ki, futbolu görə tanıyıram. Məsələn, futbolçu var, Arsenalda oynayır, Aubameyang. O, bilirsiniz, hansı dövlətdəndir? Qabon dövlətindəndir. Mən o dövlət haqqında ümumiyyətlə heç bir anlayışım yox idi. Futbolçunun həyatından maraqlandıqca və yaxud da diktir dedikcə ki, qabonlu futbolçu, onda bilirsən ki, belə bir dövlət var imiş. Bugün imtihana gəlmiş. Arada tədbirlərdə müğənnilik də eləyibsən. Bəli. Məşhur Azərbaycan müğənnisi Bülbülün əsl adı. Uşaqlıqdan bizə Bülbül kimi təqdim ediblər. Özüm musiqi təhsilliyəm. Bir balaca yaddaşımda. Polat Bülbül oğulsa elə, onun yəqin ki, ləqəbi olmayıbdır. Yox, bilmirəm. Həqiqətən, ağlıma gəlmir. Bilmədim şeyi, dəqli. Nəsə, Məmməd nəsə belə bir şeydir, amma yadımda deyil. Yəni, Bülbül ləqəbidir, onun heç mən açığı bilmirdim yəni onu. Mustafa Məmmədov. Heç bir fikrim yoxdur. Murad. Murtuza, Murtuza dəsil adı, səhv eləmirəm sizə, hə, Murtuza. Murtuza Məmmədov. Məmmədov, Murtuza Məmmədov. Məşədi Rıza oğlu. Murtuza Məmmədov. Murtuza Məmmədov. Eşitmişəm, amma heç ağlıma gəlmədi, yəni açığı, həm də bilmirdim ki, sırf, yəni məhz Bülbülə aiddir o ad. Bilmirdim onu. Daha hansı ölkənin pul vahidi manatdır? Qafqaz xalqları içərisində yoxdur, Rusiyada yoxdur. Manat, manat, manat. Yəqin ki, bizim dilə yaxın olan dil olar. Malta ala bilər. Türkmənistanlı, bir dəqiqə Türkmən yox, lirədir. Türkmənistan lirəsi, bir də manat. Orta Asiya dövlətləri içərisində var manat? Ya Qazaxıstan ola, ya Özbəkistan. Qazaxıstanda təngədir, Türkmən, Özbəkistan, Özbəkistan. Ya Özbəkistanda, ya Türkmənistan. Nəsə ağlıma o ikisi gəlir. Türkmənistandadır. Bəli, Türkmənistanda. Türk tərəddüd edirəm, ikisinin biridir ya yox. Türkmənistan.
Bircə saniyə. Mən Türkmənistan deyirəm. Türkmənistandır. Bu ölkənin pul vahidi manat adlanır. Azərbaycan və Özbəkistan. Yox. Özbəkistan. Türkmənistan. Ya, açıqı alıma gəldi bir anlıq, amma çox yaxşı. Türkmənistan. Düzdür. Azərbaycana ən yaxın okean hansıdır? Sakit okean o deyil. Hind okeanı var da. Bu tərəfdən Hind okeanı var aşağıda. Şimal buzlu okean da deyil. O çox uzaqdır. Hind okeanı ola bilər Hindistan tərəfdə aşağı daha yaxın. Sadəcə mən coğrafi baxıram ki, hansı tərəfə biz daha yaxınıq. Yəni məntiqlə Hindistana daha yaxın düşürük, yoxsa Hollandiya tərəfdəki okeana. Başqası yadıma düşmür. Mən Hind okeanı deyərdim. Bəlkə düşünürəm ki, Hindistan, Azərbaycan, yəni Hind okeanına daha yaxınıq, nəinki Avropanın ən qərbinə. Qərbdəki məncə Sakit okeandır. Əlbəttə ki, Atlantik okeanı. Bircə saniyə. Deməli, Hind okeanı burdadır, sakitdir. Atlantik deyərdim o zaman. Atlantik. Atlantik okeanı. Atlantik. Atlantik okeanı. Xəritədə birinci Atlantik yazılır. Deməli, Atlantik okeana yaxındır. Bəli, Azərbaycan Atlantik okeana daha yaxındır, Qara dənizə görə. Qara dənizə görə. Atlantik okeana. Atlantik okean tamamilə doğrudur. Riyaziyyatın qeyri-səlis məntiq bölməsinin banisi hesab olunan azərbaycanlı alim. Yusuf Məmədəliyev kimyadadır. Adı Xudu Məmmədov. Əlbəttə ki, bizim həm yerlimizdir, bu yaxınlarda rəhmətə getdi. Bəs də bu arıq kişi idi, Amerikada yaşayırdı o. Lütfizadə. Lütfizadə, Lütfizadə. Uzun müddət Amerikada fəaliyyət göstərmiş Lütfizadədir. Lütfizadə. Bəli, dəqiq Lütfizadədir. Diplom işi də yazmışam, yəni Lütfizadənin geri səhs məntiqin əsəriyyəsinə aid. Düz kamp deyimlərinə aid idi, amma yəni... Sənin də elə ixtisasın odur, deyil mi? Mənim ixtisasım IT-dir təbii ki, sadəcə ya, data science, yəni data elmləri üzrə mən araşdırma aparanda elə bir ki, predicting mortality risk for septic shock patients, yəni septic shock xəstələrinin ölmə dərəcəsini analiz edirdik və ondan qeyri-səhs məntiq nəzəriyyəsini istifadə edirdik. Okay. Tamamilə doğrudur. Onu hamı Lütfizadə kimi tanıyırdı, bəli. Amma tam adı belədir. Lütfi Ələskərzadə. Belə bir maraqlı məktəb xatirəsi qeyd etdiniz ki, Mendeleyev cədvəlinin formullarını əlinizə yazmışdınız. İndi maraqlıdır. Sizin əlinizdə azotun Mendeleyev cədvəlində hansı hərflə işarələndiyi varmı? Maraqlı fəndir. Çünki yəni bütün günü qidamızda, qida rasionumuzda, demək olar həyatımızda hər bir kimyəvi elementlə rastlaşırıq. Onu əlimə yazmışdım, dəqiq yadımdadır. Məncə N hərfidir. N. N? Bəli. N dedin yoxsa M? N işarəsi. N. Latın əlifbasına N. Z, Z. Məncə N hərfidir. Bilmirəm, valla, onun bu şey. İsrarla N deyirsiniz. Bəli. Əminsiz. Bəli. Çıxış yolu qoymursunuz. N tamamilə doğrudur. Bunun da öhdəsindən gəldiniz. Niyə N? Çünki nitrogen, ingilis dilində nitrogen sözündən gəlir, ona görə N istifadə olunur. Çubuğun xeyri olub o. Elə şeylər unudulmur. Bəli, heç vaxt yaddan çıxmır. Çox şükür. Ən azı kimyaçı olaraq yalan səhv cavab versəydim, gəlir ümumiyyətlə burada iştirak edəməzdim. Sualları bitirdik. Maraqlıdır bu suallardan sonra özünüzü necə hiss edirsiniz? Məktəb illərinə qayıtdınız mı? Qısa şəkildə buyurun. Məktəb illərinə qayıtdım, bəli. Amma məktəb illərində oxuduğumuz dərslər, fənlər indi heyf ki, həyatımızda tədris olunmur. Artıq həyat dərsləri bizə tədris olunur. Çox sevinirəm ki, aldığımız təhsil hardasa köməyimizə çatır. Suallar çox maraqlı idi, yəni çox sağ olun suallara görə. Yəni, yenə də əmin oldum ki, Azərbaycan dili sırf qramatikasından, yəni nə danışıq, nə yazılışda heç bir, yəni düşünürəm ki, çox səhlisəm, amma qramatik cəhətdən sırf, məsələn, mübtədə, xəbər, onları bilməyimdə düşünən problemlər var. O da bahanə kimi çıxması, amma mən rus sektorunda oxuyub, sonra ingilis sektorunda, sonra cəmi bir rus sektorunda oxumuşam. Ona görə də bir balaca orada tərəddüd elədim. Bir də, yəni, bülbülün əsl adını, soyadını tanımamam. Bir bazı təəssüf hissi ilə qarşılayıram.
bəlkə də tanımalı idim. Yəni bu bizim yəni karifə sənətkarlardan biri idi. Ona görə düşünürəm, bilməyim daha doğru olardı. Bəzi suallarda da fərqli yanaşdım, biraz bəzən də birbaşa cavab verdim, bəzən də fərqli istiqamətdən yanaşdım, ona görə biraz gec cavab verdim. Suallardan sonra görürəm ki, yaddaşımda uzun illərdir təhsillə uzaq düşdüyüm üçün harcısa da unutqanlıq yaranıb. Əlbəttə ki, o məktəb sualları adamı birbaşa məktəbə qaytarır, uşaqlıq illərinə qaytarır, xoş xatirələr yada salırıq bizdə.